Tamaşaçılar, hər vaxtınız xeyir olsun. Siz Retro Lounge proqramına baxırsınız. Bu dəfə mən Tofiq Həsənsoy böyük məmnuniyyətlə Azərbaycanın tanınmış şairlərindən biri, xalq şairi Nəbi Xəzrinin yaradıcılığına nəzər salacağam. Söhbət onun sözlərinə yazılan, onun şeirlərinə yazılan gözəl nəğmə və mahnılardan gedir. Onun sözlərinə bəslənən ən məşhur mahnılardan biri Azərbaycan adı ilə tanıdığımız Baharlı Yurdum mahnısıdır. Müslüm Maqamayevin bəstələdiyi və ifa etdiyi bu mahnı sanki bizim himnimiz qədər bizə dəyərli və vacib bir mahnıya çevrilib. Bu mahnının yaranma tarixçəsi də olduqca maraqlıdır. Nəbi Xəzrinin qızı Pəri xanımın xatirələrində qeyd olunur ki, günlərin bir günü Müslüm Maqamayev Nəbi Xəzriyə zəng açaraq ondan xahiş edir ki, yazdığı yeni bir melodiyaya söz yazsın. Əvəzində isə Nəbi Xəzri bildirir ki, mən heç vaxt melodiyaya söz yazmıram. Ürək istəyirsə, qoy mənim şeirlərimdən birini seçsin və şeirə melodiya bəstələsin. Amma Nəbi Xəzrinin iki qızı atasından xahiş edir ki, ata nə olar, gəl sən bu melodiyaya şeir yaz. Və cəmi 15 dəqiqə ərzində Nəbi Xəzri Müslüm Maqamayevin göndərdiyi bu məşhur melodiyaya sözlər yazır və beləliklə məşhur Azərbaycan mahnısı, Baharlı Yurdum mahnısı yaranır. Gəlin verişimizə böyük ifaçımız Müslüm Maqamayevin ifasında Nəbi Xəzrinin sözlərinə bəstələnən Baharlı Yurdum mahnısı ilə başlayaq.
Nəbi Xəzri Bakıda, Xırdalanda 1924-cü ildə dekabr ayının 10-da tacir ailəsində dünyaya gəlir. Xəzər dənizinin vurğun eli, Abşeronun qumlu sahillərindən zövq alır. Onun bağ evi də Corat bağlarında dənizə yaxın idi və Nəbi Xəzri tez-tez bağ evinin pəncərəsini açırdı ki, oradan əsən sərin meh Xəzri dənizin havasını ona gətirib çatdıra bilsin. Bax, Bakı küləklərinin, gilavarın, Xəzrinin vurğunu olan Nəbi Xəzri 1958-ci ildə Xəzri təxəllüsünü özünə götürür. Və beləliklə, Azərbaycan oxucuları məhz Nəbi Xəzrini bu cür formada tanımağa başlayırlar, Xəzri təxəllüsünə. İstərdim verilişimizin gelişatında onun Bakı küləklərindən biri, gilavara olan məhəbbətini özündə ishar edən bir mahnıya qulasaq. İdris Mehdiyevin ifasında gilavar mahnısı. Kəsib dərələri, düzləri nə durmusa, dincəlmisə gilavar. Vətənimi bu mehriban qoynuna xoş gəlmisə Fəsil fəsil dəyişdikcə havalar Gönlümüzdə nəğmədisin ilk bahar Səndə qoşun bu nəğməni səsinə Ay kilavar, ay kilavar Səndə qoşun bu nəğməni səsinə Ay kilava, ay kilava Hərdən xəyal bir qanatlı quş olur Həzin coşun, nəğmələrə qoşulun Yüz möhnəti bir sevinçlə əridər İnsan ömrü xoş olur Fəsil fəsil dəyişdikcə havalar Bu nəğməni səsinə Ay kilavar, ay kilavar Səndə qoşun Bu nəğməni səsinə Ay kilavar, ay kilavar Fəsil dəyişdikcə havalar Gönlümüzdə nəğmədisin ilk bahar Səndə qoşun bu nəğməni səsinə Ay kilavar, ay kilavar Səndə qoşun bu nəğməni səsinə Ay kilavar, ay kilavar, ay kilavar
Ayki lava. Nəbi Xəzrinin yaradıcılığı Azərbaycan ədəbiyyatının və poeziyasının səhifələrindən biridir. 60 ildən artıq o poeziyamıza xidmət etmiş və onun yaradıcılığı öz mövzu rəngarəngliyi ilə və genişliyi ilə səciyyələnir. İnsanın mənəvi aləmini, onun düşüncə və axtarışlarını yüksək bədiliklə Nəbi Xəzri təqdim edə bilirdi. Onun mövzuları arasında dünya, insan, təbiət, yüksək humanizmi ilə seçilən motivlər diqqəti cəlb edən məqamlardan. Şairin həm müasirlərimiz, həm də Azərbaycanın tarixi şəxsiyyətləri ilə bağlı lirik, epik lövhələri, poemaları dərin lirizmi ilə, emosionallığı ilə, orijinallıq və obrazlığı ilə seçilir. Nəbi Xəzrinin stilistikasına aid olan məqamlardan biri onun şeirlərinin rəvanlığıdır, axıcı olmasıdır. Sadəliyi ilə seçilən bax bu şeirlər həm də o qədər lirikdir ki, onlara musiqi bəstələmək və nəğmə formasında tamaşaçıya çatdırmaq olduqca maraqlı və zövqlüdür. Mən istərdim verilişimizin gedişatında onun sözlərinə yazılan daha bir mahnıya qulaq asaq. Elmira Rəhimova, Mavidir mahnısı. Bugün heç bilmirəm nə üçün nədən Səmada mavidir, torpaqda mavi Görürəm dünyanı başqa rəngdə mən Ağacda mavidir, yarpaqda mavi Mavidir, yarpaqda mavi Mavidir, yarpaqda mavi Əsil haradasa sərin küləklə Çəmələrdə qəşən görünür, qəşən görünür, qəşən Və
Nəbi Xəzri 1942-43-cü illərdə İkinci Dünya müharibəsində arxa cəbhədə iştirak edir. Təxris olunduqdan sonra isə o qayıdır vətənə, Bakıda Kommunist qəzetində çalışır və həmçinin Azərbaycan Dövlət Radiosunda diktor kimi fəaliyyətini davam etdirir. Nəbi Xəzri radio və qəzetdəki fəaliyyəti ilə yanaşı həmçinin təhsilini də davam etdirir. Azərbaycan Dövlət Universitetində, ardınca Leningrad Dövlət Universitetində və daha sonra Maksim Qorki adına Ədəbiyyat İnstitutunda ali təhsil alır. Nəbi Xəzrinin çox maraqlı bir qəribə xasiyyəti olub. O həmişə deyirdi ki, uşaqların səsi küyü gəlməyəndə mənə şeir yazmağa sanki ilham gəlmir. Yəni, uşaqların səsi güya ona bir təkan verir ki, onda isə bir yeni bir əsər və yaxud şeir yarada bilsin. Gəlin, onun sözlərinə yazılan məşhur mahnılardan birinə qulaq asaq. Qaya qrupu, Sən Danışanda mahnısı. Sən danışanda Dağlar xoş səsinə dumanlı dağlar Sussa dağlardakı şışır bulalar Sən danışanda Sən danışanda Sən danışanda Dağlar xoş səsinə dumanlı dağlar Sussa dağlardakı şışır bulalar Sən danışanda Sən danışanda Тихают ветры на твоем пути, слыша голос твой, слыша голос твой, заглянуть в глаза стараются цветы, слыша голос твой, не поет свирель пастушьих руках, замокает где-то это в горах, слыша голос твой, слыша голос твой, слыша голос твой. Не поет свирель пастушьих руках, замолкает где-то эхо в горах. Слыша голос твой, слыша голос твой, слыша голос твой. Далар хоть сильно думал и далар, Sussa dağlardakı şışır bulalar Sən danışanda Sən danışanda Sən danışanda Dağlar xoş səsinə dumanlı dağlar Sussa dağlardakı şışır bulalar Sən danışanda ...1944-cü ildə Nəbi Xəzrinin həyatında olduqca yadda qalan və vacib hadisələrdən biri baş verir. Onun iki şeirini, Söz və O Cavanın Yaylığı adlı şeirlərini böyük şairimiz Səməd Vurğun oxuyur. Və beləliklə, Səməd Vurğun bu şeirləri oxuduqdan və bəyəndikdən sonra tapşırıq verir ki, o gənci tapın, gətirin mənim yanıma, mən onunla tanış olmaq istəyirəm. 20 yaşlı Nəbi Xəzri üçün bu olduqca parlaq bir hadisə idi və sanki... Səməd Vurğun ona poeziyaya gəlməsinə bir növ xeyir-dua verir və ona təkan olur. Səməd Vurğun 20 yaşlı gənc Nəbi Xəzriyə Yazıçılar İttifaqına üzv qəbul olmağı təklif edir. Nəbi Xəzri isə təəccüblənir. O bildirir ki, axı mənim hələ də heç bir kitabım çıxmayıb. Mən necə üzv ola bilərəm? Amma Səməd Vurğun ona dəstək olur və bildirir ki, sən çox istedadlısan və əgər öz üzərində işləsən, səni böyük uğurlar gözləyir. Nəbi Xəzrinin sözlərinə yazılan populyar mahnılardan birini indi sizə təqdim edəcəyik. Vaxtaşırı Retro Lounge proqramında biz bu mahnını sizə tez-tez çatdırırıq. Söhbət Pəncərəmə Qondu Çiçək adı ilə tanıdığımız Tofiq Quliyevin bəstələdiyi lirik mahnıdan gəlir. Gəlin, Anatollu Qəniyevin ifasında bu mahnıya qulaq asaq. Pəncərəmə qondu çiçək, o
O çiçek mendim dillendi avlepeler Esen külek, dinen külek Coşan külek mendim Pencereler kondu çiçek O çiçek mendim dillendi avlepeler Esen külek, dinen külek Coşan külek mendim Ulduzların gözleriyle gördüm seni gece yarı Dalgaların sözleriyle dindi gönül arzuları Dindi gönül arzuları Aylar geçer, il dolanar Yine kalbim seni anar Aylar geçer, il dolanar Yine kalbim seni Gece yarı Dalgaların sözleriyle Dindi gönül arzuları Dindi gönül arzuları Aylar geçer İl dolanar Yine kalbim Seni anar Aylar geçer İl dolanar Yine kalbim seni anar Nəbi Xəzri 1965-1971-ci illərdə Azərbaycan Dövlət Radio və Televiziya Komitəsinin televiziya işləri üzrə sədr müavini vəzifəsində çalışır. Çox məsuliyyətli və ciddi vəzifələrdən biridir. Efirdə yayımlanan verilişlərin keyfiyyətinə xüsusi ciddiliklə yanaşırdı, hətta elə alınırdı ki, Yemək vaxtı da saatlarla ekran qarşısından çəkilmirdi. Yemək yeyə-yə televiziyada nələr baş verir onu izləyirdi. Çünki o vaxt verilişlər canlı yayımlanırdı, hətta yeni il proqramları da canlı efirə buraxılırdı. Sovet dövrünün qayda qanunlarına, abuhavasına aid olan senzura, ciddi tələblər, yəni səhnədə duruş, geyim, hərəkət, bütün bunlar xüsusi vacib, əhəmiyyətli məqamlar idi ki, Nəbi Xəzri televiziya işində bax, bu məqamlara çox ciddi nəzarət edirdi. Hansısa bir tanınmış müğənni tutaq ki, həddindən artıq bəlli bəzəkli formada səhnəyə çıxırdısa, hansısa bir xalq artisti tutaq ki, bir qədər dizdən yuxarı geyimdə, ətəkdə səhnəyə çıxırdısa, Nəbi Xəzri dərhal öz iradını ona çəkinmədən bildirirdi və onlar da onun tələbinin qarşısında onun sözlərini yerinə yetirirdilər. Bütün bu ciddi tələblərə baxmayaraq, müğənnilər həvəslə onun sözlərinə yazılan mahnıları ifa edirdilər. Daha bir mahnı yadıma düşdü. Heç küsməyin yeridirmi mahnısı? Bu mahnıya Nəzakət Məmmədovanın ifasında qulaq asacağıq.
Şair Nəbi Xəzrinin sevimli məşğuliyyətlərindən biri balıq tutmaq idi. O, tez-tez dənizə gedər, balıqlar tutardı, amma heç vaxt yemirdi. Həmin balıqları hovuza salaraq onların üzməsinə tamaşa edirdi. Bu, onun sevimli məşğuliyyəti idi. Günlərin bir günü həmin balıqlardan biri hovuzdan kənara çıxaraq özünü yerə çırpmağa başlayır və nəticədə ölür. Bu səhnəni görən Nəbi Xəzri olduqca kədərlənir və bir daha balıq ovuna getmir və təsirlənərək bir şeir də yazır. Nəbi Xəzrinin bir hobbisi də var idi. O, külqabı və qol saatı həvəskarı idi. Harada maraqlı külqabı görürdüsə və qol saatı görürdüsə onu alırdı. Həm də çox ürəyi açıq adam idi. Əgər sən ona yaxınlaşıb desəydin ki, nə qəşəng qol saatın var, o çəkinmədən həmin qol saatını çıxardıb sənə hədiyyə edə bilərdi. Nəbi Xəzri öz doğma Bakısının Abşeronunun vurğunu idi. Hal-hazırda onun Abşerona həsr etdiyi şeirə bəslənən gözəl mahnılardan birinə Qaya qrupunun ifasında qulaq asırıq. Allah səni qoyduna mehriban fərzən İndi tatlar qoyduna narinlə bələn Bağın gönəkdəki çiçək çiçəkdi Thank you.
şair Nebuchadnezzar'ın ürək açıqlığına daha bir nümunə göstərmək olar. Günlərin bir günü soyuq qış vaxtlarında Nebuchadnezzar həyat yoldaşı ilə bazara gedir və orada təsadüfən Əliağa Vahidi görür. Və həmişə Nebuchadnezzar Əliağa Vahidə ustad deyərək müraciət edilmiş. Görürlər ki, yanında adamlar yığışıb, çırtma çalırlar və Əliağa Vahid də meyxana deyir. Yaxınlaşaraq ona ustad deyərək müraciət edir, onunla salamlaşır. Əliağa Vahid isə əvəzində Nebuchadnezzar'dan bir dənə siqaret istəyir. O isə əvəzində bir qutu siqareti ona hədiyə edir. Ardınca isə görür ki, Əliağa Vahid soyuqdan donur, üşüyür, öz paltosunu çıxardaraq ona hədiyə edir. Bax, bu dərəcədə geniş ürəyə sahib olan Nebuchadnezzar'dan biz söhbət açmaqdayıq. Nebuchadnezzar'ın sözlərinə yazılan lirik kompozisiyalardan biri Dərələr mahnısıdır. Gəlin Şövkət xanım Ələkbərovanın ifasında bu mahnıya qulaq asaq. Qalxıb zirvəyə çatar, dağa qısalıb yatar, mışıl-mışıl dərələr, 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 yaşıl-yaşıl dərələr. Güneş çıxar üfüqdə, ovuc ovuc sərələr, dərələr, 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 ovuc ovuc sərələr. Quş kimi üstünüzdə, qala çalıb bir axşamlar qonaq qalıb dərələr, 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 qonaq qalıb dərələr, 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 qonaq qalıb dərələr. Əgər ki əgər ki yıxılsam çınar göstərin mən ona sökənib arana baxım gözlərim görməsə mən onun gözü ilə cahana baxım hər yerdə həmişə sənsən gümanım canım gözüm mənim Azərbaycanım Güneş mənisə bir zərrə kimi Dirikən oğlunam ölsəm torpağım Sən ki döyündürdün mənim qəlbimi Sən uca çınarsan mən səyarpağım Mənəm sənin özünə eşqim canım Sən özün mənim Azərbaycanım Sizlərdə yox
meyvelere açılır geniş kapılarsınız. Dereler, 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 yaşıl, yaşıl dereler, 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 yaşıl, yaşıl dereler, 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 yaşıl, yaşıl dereler. Hörmətli tamaşaçılar, Retro Lounge verilişində bu dəfə mən Tofiq Əsənsoy, Azərbaycanın görkəmli şairlərindən biri, xalq şairimiz Nəbi Xəzrinin şeirlərinə bəstələnən mahnıları sizə təqdim etdim və çalışdım ki, onun yaradıcılığını sizə yaxından çatdıra bilim. Nəbi Xəzrinin şeir və poemaları dünya xalqlarının dillərinə tərcümə olunaraq hər yerdə təbliğ olunmaqdadır və vaxtilə Nəbi Xəzrinin özü də dünya poeziyasının ən parlaq nümunələrini tərcümə edərək Azərbaycan oxucusuna çatdırmağa çalışmışdır. Həmçinin biz onu dramaturg kimi də dəyərləndirə bilərik. Azərbaycan teatrlarında onun dram əsərləri uğurla tamaşaya qoyulurdu. Mən istərdim verilişimizin sonunda bir qədər istisna edək. Yəni, mahnı yox, Nəbi Xəzrinin bir şeiri səslənsin. Vaxtilə gözəl aktyorumuz, həm də gözəl şeir demək qabiliyyətinə malik olan Həsən Əbluç, Nəbi Xəzrinin iki şeirini çox gözəl bir formada tamaşaçıya çatdırır. Onlardan biri susmuş laylaların əks sədası və mənim doğma kəndim, mənim limanım şeirləridir. Gəlin bu şeirlərə qulaq asaraq Nəbi Xəzriyə həsr olunan Retro Lounge proqramını bitirək. Sağ olun. Bir səsə illərim illərə çalanır birdən. Əgər laylalarım geri dönübsə, deməli təzədən analıyam mən. Qayıdıb geriyə analı günlər, analı günlərim, laylalı günlər. Həmişə yuxular gətirən layla bu gecə xatirə gətirir ancaq. Göylər də yerlərdən bir nəğmə umur, analar sussa da laylalar susmur. Gülə bil çağırır o illər məni, mən o illər üçün qəribsəmişəm. Hanı sığallayan o əllər məni, mən o əllər üçün qəribsəmişəm. Və sana dizlər hanı baş qoyum, bari bircə dəfə yuxudan doyum. Ömür dolaylardan keçib aşdıqca duyğular ürəkdə coşub daşırdı. İnsan uşaqlıqdan uzaqlaşdıqca insan elə bil ki uşaqlaşırdı. Geriyə uşaqlıq dünyası gəlir. Susmuş laylaların sədası gəlir. Həyat təlatümlü ümman kimidir. Ulduzlu yollarla keçər kərvanım. Ömrüm dəryalara çıxan kimidir. Mənim doğma kəndim, mənim limanım. Zülmətdə seçilməz cığır da, iz də, görüşdür ümidim, sorağım mənim. Yanır öz ulduzum, öz kəhkəşanım. Gözüm sahildədir, özüm dənizdə. Evimin ışığı mayağım mənim, mənim doğma kəndim, mənim limanım. Uzaq səfərlərdən qayıtdım yenə, yoluma şəfəqlər düşdü zər kimi. Çəkildi üfüqdən həsrət dumanım,
baş koyup mehriban sahillerine uyudun mürgülü gemiler kimi. Benim doğma kendim, benim limanım. Seher uyandım, seslendi alem. Aldı duygularım beni yerimden. Yeni yeliken açtı arzu gümanım. Bu nedir? Limansız durabilmirəm. Yaşaya bilmirəm ümmansız da mən. Sağ ol, doğma kendim. Sağ ol, limanım. Mənim.